Ağdamda oğurluqla məşğul olan dostlar tutulublar. Kənddən gizli yolla malqara aparan şəxslər oğurladıqları heyvanları qonşu rayonda sataraq xeyli pul əldə ediblər, özü də haramından. Ağdam polisinə rayonun Sarıcalı kəndində iki baş heyvanın oğurlanması barədə şikayət daxil olub. Oğurluğu törətməkdə şübhəli bilinən iki nəfər saxlanılıb. Onlar əməllərini etiraf ediblər. Aydın olub ki, əvvəllər dəfələrlə məhkum olunan Fəxri Mustafayev və Aydın Zamanov heyvanları Ağcabədi rayonunda satıblar və əldə etdikləri pulu öz aralarında bölərək telefon və geyim əşyaları alıblar. Aydın Zamanov Ağdam rayonu ərazisində, Fəxri Mustafayev isə Bakı şəhərinə qaçarkən Hacıqabul rayonu Nəvai stasionar postunda saxlanılaraq Ağdam rayonu polis şöbəsinə gətirilmişdir. Satdıq Xındırıstan yolunda, Ağdamın Xındırıstan yolunda. Bunun əyin başa xəstəliyi, telefon aldı. Bəli, tutduğum 5 manam həmən. Fakt üzrə açılan cinayət işi ilə bağlı araşdırmalar davam etdirilir. Ağdam polisi dostların başqa uğurlu hadisələrində iştirakını istisna etmir.